Sən sənət adamı deməməlidir ki, bizi xalq dolandırır. Sən gedirsən, zəhmət çəkirsən, onun qabağında əmək haqqı verirlər. Bu sözləri xalq artisti Valih Kərimov onun Sirri proqramında deyib, aktyor sənət adamlarına səslenib. O bildirib ki, sənət adamları məni xalq dolandırır sözünü deməməlidir. Bənnə gəlir, ev tikir, daş qaldırır, palçıqla öyləşir, pul alır. Niyə deməlidir ki, xalq dolandırır? Səni aparmasını görək toyu kim idarə edəcək? Bu sözü qəbul etmirəm. Bu yaşıma qədər xalq mənə 1 kq pendir kənddən bir toyuq gətirməyib. Gedib toyu idarə dəram oxuyuram zəhmət haqqımı alıram məni xalq dolandırmayıb